Bizden ne kadar uzak olsa da mahiyet ve idare etme bakımından bir o kadar yakın olan Peru'nun nümunesi, avtoriter rejimlerin aşağı yukarı eyni kaydalarla idare olunduğunu sübut edir. Peru'da diktatora rejimi kuran Alberto Fujimori sistemi ayakta saxlamak için siyasetçilerden ve medya işçilerinden tutmuş hakimlere dek ayda milyonlarla pul harcayırdı. Maraqlısı da budur ki, layanlığını satın alma məqsədiyle əməkdaşlığa cəlb etdiyi herkese danışıqların video ve audio yazılarının arxivini tutmuşlar. İki məqsədlə. Birinci, nəzarətdən çıxmaq istəyənləri təhdid etmək üçün əldə material toplanılırdı, digər tərəfdən isə mühasibatlıq üçün edilirdi. Rejim hakimiyyətdən getdikdə və arxivlər açıldıqdan sonra məlum oldu ki, hər ay Ali Məhkəmənin hakimlərinə, ayrı-ayrı siyasətçilərə 5000 10.000 dolar arasında pul paylanırmış. Medyaya isə ayrılan pullar 9-10 milyon dolar civarında imiş. Rejim medyanın gücünün siyasetçilerden qat-qat çox olduğunu güzel başa düşürdü. Rejimin generallarından olan Bella bunu belə itiraf etmişdi. Televiziyaya nəzarət edə bilməsəydik, heç nəyə nəzarət edə bilməyəcəkdik. Avtoritar cəmiyyətlərdə yetişən nəsil avtoritar təbliğatın təsiri altında formalaşır və həm də bu təbliğatın istehlakçısıdır. Yəni, ona ötürülən informasiyanı rahat şəkildə qəbul edir və həzm edir. Təbliğat maşınının ötürdüklərini deyilən informasiyanı bir tərəfli qəbul edir və sorğulamır, analiz etmir, həqiqət kimi qəbul edir. O da həqiqətdir ki, hər bir ölkədə, hər bir cəmiyyətdə korrupsiya var. Ancaq əsas məsələ onun dərəcəsidir və onun əhatə dairəsi. Təsəvvür edin ki, universitet diplomu alıb savadlı həkim ola bilərsən, amma siyasi savadın yoxdursa və bunun üçün heç nə etmirsənsə, beynin təbliğat maşını üçün xam mal olaraq qalacaq. Bir dəfə bir həkimdən eşitdiyim bu sözlər dediklərimin bariz nümunəsidir. Mən inanmıram ki, Macronun da milyonları, orada-burada villaları olmasın. Təkcə bizdə deyil ki, hər yerdə belədir. Dubai'da, London'da milyonlu villalar elə prezidentin olacaq da, başqa kimin olacaq ki? Bu, avtoritar idarə etmənin formalaşdırdığı düşüncənin və yanaşmanın nümunəsidir. Çünki artıq belə formalaşıb və alternativ informasiya kanalına üst tutmayınca, alternativ fikir axtarmayınca belə də qalacaq. Təbliğatın məqsədi kütlənin düşüncəsinə təsir etmək, davranış qaydalarına təsir etmək və bununla da kütləvi ovqatı idarə etməkdir. Azərbaycan televiziyası vizual effektləri ilə deyərdim ki, bu misyanı uğurla həyata keçirir. Dərin apatiya yaşayan, ümitsiz və küskün cəmiyyəti televiziyalar emosional kontenti ilə daha da bədbirləşdirir. Bir anlıq Azərbaycan telemekanını gözünüzün önündə canlandırın. Hər gün bədbəxt həyat hekayələri, faciəli insan taliyələri, dağılmış ailələr, şikəst edilmiş ömürlər, efirə gedən verilişlər, seriallar insana yaşamaq üçün, nə isə etmək üçün bir motivasiya vermir. Aşağı səviyyəli, zövqsüz, müasirlikdən və intellektdən uzaq məzmunlu verilişlər kütləni daha da tənəzzülə aparır. Sanki cəmiyyət bilərəkdən depresiyaya sürüklənir. Siz Növruz bayramı günündə televiziyanın qarşısında oturub ağlayan ailə üzvünü görübsünüzmü? Mən görmüşəm. Soruşanda ki, axı o səni ağlamağa məcbur edir. Niyə baxırsan bu verilişlərə? Cavab belə olmuşdu. Nə edim? Artıq öyrəşmişəm.